Yuxuda qara pişik görmək. Yuxusunda qara pişik görən adamın xüsusilə ailə həyatında böyük problemlər və ciddi müzakirələr yaşanmasına səbəb olacaq bir adamın olduğuna, yuxunu gördükdən sonra yaxın zaman içərisində əgər ki bu adamın qardaşları varsa, qardaşları ilə böyük problemlər yaşayacağına və bu səbəbləri yaradan adamın hər kəsin ətrafından ən yaxın zamanda uzaqlaşdırılması lazım olduğuna rəvayət edilməkdədir.